İranda Prezident İbrahim Reisi, Xarici İşlər Naziri və digər şəxslərin helikopter qəzasında həlak olması ilə əlaqədar matəm elan edildi. Rusiya ordusu Belogorovka yaşayış məntəqəsini ələ keçirdi. Cavanşir körpüsü üzərində nəqliyyatın hərəkəti məhdudlaşdırıldı. Təfərrüatlar İTV Xəbərdə. Ağsu dolaylarında sürüşmə qeydə alındı. Əraziyə texnika və canlı qüvvə cəlb edildi. Axşamınız xeyir, hörmətli tamaşaçılar. İctimai televiziyanın xəbərlər xidməti efirdə öz işini davam etdirir. Studiyada Ceyhun Əlidir. Prezident İlham Əliyev İranın ali rəhbəri Ayətullah Seyid Əli Xameneyiyə başsağlığı verib. Başsağlığı məktubunda deyilir ki, dost və qardaş İran İslam Respublikasına və xalqına üz vermiş ağır itki. Prezident Seyid İbrahim Rəisinin, Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahiyanın və digər müşahid edən şəxslərin helikopter qəzasında faciəli surətdə həlak olması xəbəri bizi olduqca sarsıdı. Prezident Seyid İbrahim Rəisinin simasında İran xalqı bütün həyatını ölkəsinə fədakarlıqla və sədaqətlə xidmət etmiş görkəmli dövlət xadimini itirib. Onun əziz xatirəsi qəlbimizdə daim yaşayacaq. Dövlət başçısı bu hüzünlü gündə Uca Allahdan dost və qardaş İran xalqına səbir və dözüm diləyib, həlak olanların ailələrinə və yaxınlarına dərin üzünlə başsağlığı verib. Qeyd edək ki, günün əsas mövzusu olan İran prezidentinin olduğu helikopter qəzası ilə bağlı xəbərlərə yenidən qayıdacağıq. Prezident İlham Əliyev Azərbaycan vətəndaşlarının 2024-cü il iyulun 1-dən 30-una dək müddətli həqiqi hərbi xidmətə çağırılması və müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının ehtiyata buraxılması haqqında sərəncam imzalayıb. Sərəncama əsasən 2006-cı ildə doğulmuş və çağırış gününə dək 18 yaşı tamam olmuş, habelə 1989-2005-ci illərdə doğulmuş, yaşı 35-ədək olan, Azərbaycan Silahlı Qüvvələrində müddətli həqiqi hərbi xidmət keçməmiş, müddətli həqiqi hərbi xidmətə çağırışdan möhlət hüququ olmayan və ya müddətli həqiqi hərbi xidmətə çağırışdan azad edilməmiş Azərbaycan vətəndaşları 2024-cü il iyulun 1-dən 30-una dək müddətli həqiqi hərbi xidmətə çağırılacaqlar. Xidmət müddətini keçmiş müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları isə iyulun 1-dən 30-una dək ehtiyata buraxılacaqlar. Şahin Bayramov Mingəçevir Dövlət Universitetinin rektoru vəzifəsindən azad edilib. O, Qarabağ Universitetinin rektoru təyin edilib. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Prezident İlham Əliyev Latviya Seyminin sədri Daiga Mierianın başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Dövlət başçısı bildirib ki, Azərbaycanın ərazi bütövlüyünün və suverenliyinin təmin olunmasından sonra regionda sülh üçün tarixi imkanlar yaranıb. Hazırda sülh gündəliyinin irəli aparılması üçün çox yaxşı və əlverişli imkanların olduğunu deyən dövlət başçısı, sərhədlərin delimitasiyası və demarkasiyası istiqamətində də ikitərəfli proses çərçivəsində müsbət razılaşmaların əldə olunduğunu qeyd edib. Söhbət zamanı ölkələrimiz arasında kənd təsərrüfatı, turizm və digər sahələrdə əməkdaşlıq məsələlərinə toxunulub, Latviyanın kənd təsərrüfatı sahəsində çox yaxşı təcrübəsinin olduğu bildirilib və bu sahədə Azərbaycanla əməkdaşlığa maraq ifadə edilib. Latviya Azərbaycanın suverenliyini və ərazi bütövlüyünü dəstəkləyir. Səfərimizin məqsədi ölkələr arasında parlamentlər arası əməkdaşlığı dərinləşdirməkdir. Bunu Azərbaycanda səfərdə olan Latviya parlamentinin sədri Daiga Mierina mətbuat konfransında söyləyib. Azərbaycanın Latviyanın vacib tərəfdaşı olduğunu qeyd edən spiker, eyni zamanda Bakı ilə İrəvan arasında dayanıqlı sülhün əldə olunmasında maraqlı olduqlarını bildirib. Qarabağda sürətli tikinti quruculuq işlərinin aparıldığını deyən spiker, ölkəsinin Azərbaycanın azad edilən ərazilərinin bərpasına kömək etməyə hazır olduğunu vurğulayıb. O, beynəlxalq ictimaiyyət nümayəndələrinin Azərbaycana səfərinə də toxunub. Beynəlxalq ictimaiyyətin nümayəndələrinin Azərbaycana çox səfər etməsi ölkənizin həqiqətlərinin daha da öyrənilməsi ilə nəticələnər. Mən sülh danışıqlarına görə sizi təbrik edirəm və ölkənizə hər tərəfli sülh əldə etməyi arzu edirəm. Biz havalimanında olduq, Şuşada olduq. Bu ərazilərin dağıntılardan sonra sürətli quruculuq işlərini görmək bizi sevindirdi. Ötən gün baş verən helikopter qəzası nəticəsində İran Prezidenti İbrahim Rəisi, Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahiyan və digər şəxslər həyatını itiriblər.
İranın dövlət televiziyasının məlumatına əsasən qəzada əlak olanların cənazəsi Təbrizə göndərilib. İranın birinci vitse prezidenti Məhəmməd Muxbar seçkilər keçirilənə qədər prezident vəzifəsini icra edəcək. Yeni prezident 50 gündən gec olmayaraq seçilməlidir. İranda 5 günlük matəm elan edilib. İranın ali rəhbəri Ayətullah Seyid Əli Xameneyi, Prezident İbrahim Rəisi və onu müşayiət edən digər yüksək vəzifəli rəsmilərin helikopter qəzasında həlak olması ilə əlaqədar ölkədə 5 günlük matəm elan edib. Bundan başqa qəzada həyatını itirənlərin dəfn ediləcəyi tarix məlum olub. Məlumata görə dəfn mərasimi mayın 21-i Təbriz şəhərində keçiriləcək. Artıq həlak olanların hamısının cəsədini tapılaraq Təbrizə göndərildiyi xəbər verilir. İran prezidentini daşıyan helikopter mayın 19-da ölkənin şimal-qərbində qəzaya uğrayıb. Helikopterdə həmçinin Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan, Şərqi Azərbaycan vilayətinin valisi Malik Rəhmati və Təbrizin cümə imamı Əli Haşim olub. Helikopterin qalıqları 15 saat davam edən axtarışlardan sonra tapılıb. İranın Qızılay Para Cəmiyyətinin sədri Hüseyn Kulvənd bildirib ki, qəzaya uğrayan helikopterin yeri aşkar edildikdə sərnişinlərin sağ olmasına dair heç bir əlamət olmayıb. Məlumata görə helikopter tamamilə yanıb. Yaxın 50 gün ərzində İranda növbədən kənar prezident seçkiləri keçirilməlidir. Həmin vaxta qədər bu vəzifəni birinci vitse prezident Məhəmməd Muxbar icra edəcək. O, Prezident İbrahim Rəisi və Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyanın ölümündən sonra ölkəni idarə etmək üçün 6 xüsusi hökumət komitəsinin yaradıldığını elan edib. İran Xarici İşlər Nazirinin müavini Əli Baqiri Kani isə müvəqqəti olaraq ölkənin Xarici İşlər Nazirinin səlahiyyətlərini icra edəcək. İran prezidenti və onu müşayiət edən şəxslərin olduğu helikopter qəzası bütün dünya gündəmini zəbt edib. İran prezidenti İbrahim Rəisi, ölkənin xarici işlər naziri və digər yüksək vəzifəli nümayəndələrinin ölüm xəbəri səhər saatlarında öz təsdiqini tapıb. Helikopter qəzasında əlak olan İran rəsmilərinin keçdiyi həyat yolundan bəhs edəcəyik. Helikopter qəzasında həlak olan İran prezidenti Seyid Rəisi 1960-cı il dekabrın 14-də Məşəd şəhərində anadan olub, dini təhsil alıb. Tələbəli illərində 1978-79-cu illərdə İslam inqilabında iştirak edib. Rəisi 25 yaşında Tehran şəhər prokurorunun müavini, 2014-cü ildə isə İranın baş prokuroru təyin olunub. 2019-cu ildə İbrahim Rəisi ölkənin Ali Məhkəməsinə rəhbərlik edib. Fəaliyyəti müddətində korrupsiyaya qarşı geniş mübarizə aparıb. İbrahim Rəisi 2017-ci ildə keçirilən prezident seçkilərində iştirak edib, lakin qələbə qazana bilməyib. 2021-ci ildə keçirilən seçkilərdə isə Rəisi 60%-dən çox səslə ölkənin prezidenti seçilib. İbrahim Rəisi seçki proqramında yoxsulluğun azaldılması və korrupsiya ilə mübarizə kimi məsələlərə diqqət yetirib. Ehtiyacı olanlar üçün 4 milyon yeni ev tikəcəyini vəd edib. İbrahim Rəisi ultra mühafizəkar siyasətçi və din xadimi hesab olunur. Hüseyin Əmir Abdullahyan, qəzada həlak olan İranın xarici işlər naziri. 1964-cü ildə aprelin 23-ü Damqan şəhərində doğulan Abdullahyan İran-İraq müharibəsində könüllü iştirak edib. Tehran Universitetində beynəlxalq əlaqələr üzrə təhsil alan xarici işlər naziri ingilis, fransız və ərəb dillərini bilib. 2007-ci ildə İraq məsələsi ilə bağlı Amerika Birləşmiş Ştatları ilə keçirilən İran danışıqlar qrupunun üzvü olub. O, 2011-2016-cı illərdə Xarici İşlər Nazirinin müavini kimi fəaliyyət göstərib. 2021-ci ildə prezident seçilən İbrahim Rəisi İranın Xarici İşlər Naziri vəzifəsinə onun namizədliyini irəli sürüb. Hüseyin Əmir Abdullahyan qərbə qarşı sərt mövqe ilə seçilib. Seyid Məhəmməd Əli Əl-Haşim ya da Ayətullah Əl-Haşim 1962-ci ildə Təbriz şəhərində doğulub, dini təhsil alıb. 2017-ci ildə İranın ali rəhbərinin Şərqi Azərbaycandakı nümayəndəsi vəzifəsinə təyin edilib. Qeyd edək ki, Məhəmməd Əli Əl-Haşim Təbriz şəhərinin cümə imamı kimi də fəaliyyət göstərib. Qəzada həlak olan daha bir yüksək rütbəli şəxs Malik Rəhmatdır. O, 1982-ci ildə anadan olub. Bu il, yanvarın 21-də o, Şərqi Azərbaycan əyalətinin qubernatoru vəzifəsinə təyin edilib. Bundan əvvəl o, İran Daxili İşlər Nazirliyində bir sıra vəzifələrdə fəaliyyət göstərib.
Buraxılışımız davam edir. Bugündən etibarən Bakı-Tiflis-Kars dəmir yolu xətti üzrə yük daşımalara start verilib. Orta dəhlizin vacib segmenti hesab olunan Bakı-Tiflis-Kars dəmir yolu xəttinin Gürcüstandan keçən 184 kilometrlik hissəsində aparılan təmir bərpa, rekonstruksiya və genişləndirmə işləri artıq yekunlaşıb. Abşeron Logistika Mərkəzindən 20 konteynerdən ibarət ilk yük qatarı Gürcüstan istiqamətinə yola salınıb. Taşınacaq konteynerlərdə olan yüklərimiz Rusiya mənşəli polietilen yüklərdən ibarətdir. Təyinatı isə Türkiyə Respublikasıdır. 2017-ci ildən istismara verilən bu marşrut üzrə indiyə kimi 1 milyon 128 min ton yük taşınmışdır. Gürcüstan ərazisində olan tikinti təmir işlərinin modernləşməsinin əsas məqsədi qeyd olunan marşrutda iri həcimli yüklərin cəlb olunması və tam olaraq Bakı-Tbilisi-Qars dəmir yolu xəttinin 5 milyon ton yük həciminə daşınmasına cavab verməsindən ibarətdir. Məlum olduğu kimi bugün saat 17:00-dan etibarən Xətai rayonunda yerləşən Cavanşir körpüsü üzərində nəqliyyatın hərəkəti məhdudlaşdırılıb. Bu barədə Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyindən məlumat verilib. Bildirilib ki, körpünün sökülməsi və təmir işləri ilə əlaqədar ərazidə nəqliyyat vasitələrinin rahat və maniyyəsiz hərəkətini təmin etmək məqsədi ilə yol infrastrukturu və nəqliyyat axını təhlil edilib. Həyata keçirilən kompleks işlər nəticəsində nəqliyyat vasitələrinin Yusif Səfərov küçəsindən mərkəz istiqamətində hərəkəti 28 may küçəsindən olacaq. Hazırda hadisə yerində olan əməkdaşımız Nəzrin Elxan bizimlə canlı bağlantıdadır. Salam Nəzrin, buyurun, eşidirik sizi. Salam, Bakıda Cavanşir körpüsündə aparılan söküntü işlərinə saat 17:00-dan etibarən start verilib. Nəqliyyat vasitələrinin Yusif Səfərov küçəsindən mərkəz istiqamətində hərəkəti 28 may küçəsindən olacaq. Afiyyətin Cəlilov küçəsində mərkəzə hərəkət edəcək nəqliyyat vasitələri Fəzail Bayramov küçəsinə yönləndirilməklə hərəkətlərini Sabit Orucov, Nizami küçələri istiqamətində davam etdirə biləcəklər. Elə bu məqsədlə Fəzail Bayramov küçəsində mövcud iki tərəfli hərəkət ləğv edilərək Sabit Orucov küçəsi istiqamətində bir tərəfli hərəkəti təşkil ediləcək. Bundan yanaşı Fəzail Bayramov və Sabit Orucov küçələrinin kəsişməsi işıqfor vasitəsilə nizamlanacaq. Həmçinin Sabit Orucov və Nizami küçələrində isə öz növbəsində hazırki hərəkət istiqamətində bir tərəfli hərəkət təşkil olunacaq. Bildirmək istəyirəm ki, Nizami küçəsi vasitəsilə mərkəzə doğru hərəkət edəcək nəqliyyat vasitələrinin intensivliyini təşkil etmək səbəbiylə isə Kövkəb Səfərəliyeva və Puşkin küçələri vasitəsilə Üzeyir Hacıbəyli küçəsinə çıxa biləcəklər. Bundan yanaşı nəqliyyat vasitələrinin rahat və fasiləsiz hərəkətinin təmin edilməsi məqsədi ilə Kövkəb Səfərəliyevə küçəsindən Ələddin Quliyev küçəsində, habelə Üzeyir Hacıbəyli küçəsində də olan hissəsində isə Puşkin küçəsinin 28 may küçəsi ilə Üzeyir Hacıbəyli küçəsi arasındakı hissəsində Neftçilər prospekti adlanan istiqamətdə hərəkət bir tərəfli təşkil olunacaq. Həmçinin qeyd eləmək istədiyim bir məqam da bundan ibarətdir ki, Kövkəb Səfərəliyevə küçəsindən Üzeyir Hacıbəyli küçəsinin şərqində, yəni Cavanşir körpüsü tərəfdə mövcud istiqamət saxlanılaraq əks istiqamətdə avtomobillərin hərəkətinə icazə veriləcək. Qeyd eləmək istəyirəm ki, 28 may küçəsində əlavə nəqliyyat ləngimələrinin qarşısını almaq məqsədi ilə Mehdizadə küçəsindən 28 may küçəsinə birbaşa çıxış məhdudlaşdırılacaq. Bununla bağlı sürücülərin Yusif Səfərov küçəsində yerləşən geriyə dönmə yerindən istifadə etməsi tövsiyə olunub. Bildirim ki, Cavanşir körpüsü 1962-ci ildə inşa olunub və 12 aşırımlı körpünün ümumi uzunluğu 203 metr, eni isə 17 metr təşkil olunub. Hazırda da görüntülərdən gördüyünüz kimi körpünün söküntü işi sürətlə davam edir və körpünün bir hissəsi artıq sökülüb, digər hissələrdə isə müəyyən söküntü işləri davam etdirilir. Mənim hadisə yerindən bu saata çatdırmaq istədiklərim bundan ibarət idi. Buyurun, sözü yenidən siz ötürürəm. Təşəkkür edirik. Sürüşmə qeydə alınan Bakı-Şamaxı-Yevlax avtomobil yolunun Axsu dolaylarından keçən hissəsinə texnika və canlı qüvvə cəlb edilib. Yolun 147-ci kilometrliyində hər iki zolaq təmir məqsədi ilə bağlanıb. Avtomobillər yolun torpaq hissəsindən növbəli şəkildə keçməklə hərəkət edirlər. Ərazidə xidmət aparan polis avtomobillərin təhlükəsiz hərəkətini təmin edir. Yolun torpaq yaxdağının yararsız materialı çıxarılacaq, yararlı materialı doldurulacaq.
yol əsasının alt layı, əsasının üst layı texnologiya uyğun olaraq yararlı materiala doldurulacaq, çipləşdiriləcək. Sabah asfaltlama işləri yekunlaşacaq. Rusiya ordusu Ukraynanın Lugansk vilayətinin Belogorovka yaşayış məntəqəsini ələ keçirib. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, son 24 saat ərzində Ukrayna ordusu 340-dan çox canlı qüvvə, 3 tank və avtomobil itirib. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı isə ötən gecə Rusiya qüvvələrinin Xarkov vilayətindəki istirahət mərkəzinə İskəndər M raketi ilə 2 qat zərbə endirdiyi barədə məlumat yayıb. Azı 11 nəfərin öldüyü, onlarla insanın yaralandığı bildirilir. Mülki əhalinin tələfatı ilə əlaqədar Xarkov vilayətində matəm elan edilib. NATO-ya daxil olan İsveçdə keçirilən ilk təlimlərdən biri. Birləşmiş Ştatlar rəhbərliyi etdiyi hava təlimlərində Şimali Atlantika Alyansının desant qüvvələri iştirak edib. İsveç bu qənaətdədir ki, təlimlər yeni imkanlar baxımından güclü mesajdır. İsveçin dinç səmasında NATO qüvvələrini daşıyan Globemaster hərbi nəqliyyat təyyarəsi. Paraşütlə təyyarədən atılan hərbçilər növbəti manevrlərə qatılıb. Swift Response 2024. Hər il keçirilən təlimlərə Amerika Birləşmiş Ştatları rəhbərliyi edir. Müttəfiqlər böhran vəziyyətlərinə operativ cavab vermək üçün manevrlərə hava desant qüvvələrini cəlb ediblər. Ölkəmizin təlimlərə ev sahibliyi etməsi bizim üçün əhəmiyyətlidir. Bu, yeni, lakin çox vacib bir təcrübədir. Məncə, bu alyansın yeni hissəsi olaraq qarşımızda açılan imkanlar barədə güclü mesajdır. Ancaq NATO qüvvələri təkcə İsveçdə görünməyib. İkinci Dünya Müharibəsindən sonra təşkil olunan ən böyük hava desant təlimləri Swift Response 2024 artıq Rumıniyanın səmasına da çatıb. Biz hər hansı bir münaqişə və ya qarşı durma şəraitində özümüzü necə aparacağımızı müəyyən etmək istəyirik. Bu dəfə manevrlər çərçivəsində biz bir sıra müxtəlif prosedur və texnikadan istifadə etmişik. Hazırda manevrlər üçün ən uyğun vaxtdır. Amerika Birləşmiş Ştatları, Almaniya, Fransa, İspaniya və Rumıniyadan təxminən 1500-ə qədər hərbçi əməliyyata qoşulub. Bu ilki təlim NATO-nun keçirdiyi ən böyük və mürəkkəb manevrlərindən biri hesab olunur. Belə ki, 14 hərbi nəqliyyat təyyarəsi hərbçiləri nəzərdə tutulan məntəqələrə çatdırıb. Hava desant qüvvələri əməliyyat yerinə çataraq tez bir zamanda missiyasını həyata keçirməyə başlaya bilər. Onları sadəcə hərbi nəqliyyat təyyarələri vasitələri ilə döyüş zonasına çatdırmaq lazımdır. Buna görə də hava desant qüvvələri NATO üçün çox vacibdir. Bu səbəbdən biz Swift Response 2024 təlimlərini keçiririk. Swift Response 2024 Alyansın bu il təşkil etdiyi daha böyük təlimin yalnız bir hissəsidir. Steadfast Defender 2024 blokun 10 illiklər ərzində keçirdiyi ən böyük manevrlərdir. NATO-nun 32 müttəfiqi təlimlərə ümumilikdə 90 min hərbçi göndərəcək. Axşam saat 8-də yenidən görüşəcəyik. Salamat qalın.